Biz bugün sizinlə ədəbiyyat anlayışı haqqında danışacağıq. Həyatımızın müxtəlif sahələrində ədəbiyyat sözünə rast gəlirik. Tibb ədəbiyyat, siyasi ədəbiyyat, elm ədəbiyyat. Bizim isə danışacağımız bədii ədəbiyyatdır. Bədii ədəbiyyat insanların arzularını, istəklərini, düşüncələrini obrazlı şəkildə əks etdirən söz sənətidir. Həyatı əks etdirmək bədii ədəbiyyatın əsas məqsədidir. Hansı formada həyatı əks etdirmək olar, biz onu gələn dərslərdə keçəcəyik. Bədii ədəbiyyat incəsənətin bir növüdür. Bədii ədəbiyyatın əsas vəzifəsi birinci, insanlara zövq bəxş etməkdir. İkinci, insanları mənəvi cəhətdən zənginləşdirmək, onları tərbiyə etməkdir. Məhz buna görə də ədəbiyyat sözünün kökündəki ədəb mərifət mənasını bildirir. Ədəbiyyat, bədii ədəbiyyatı öyrənən elm ədəbiyyatşünaslıq adlanır. Ədəbiyyatşünaslığın 3 əsas sahəsi var. Ədəbiyyat tarixi, ədəbiyyat nəzəriyyəsi, ədəbi tənqid. Ədəbiyyat tarixi, ədəbiyyatın tarixi inkişaf mərhələlərini, həmin mərhələdə, həmin dövrdə yaşayan sənətkarların həyat və yaradıcılığını öyrənir. Yəqin ki, 10-cu, 11-ci sinif kitablarında həmin sənətkarların həyat və yaradıcılığına aid məqalələrlə tanış olmuşsunuz. Həmin o məqalələr ədəbiyyat tarixinə aid nümunələrdir. Ədəbiyyat nəzəriyyəsi. Ədəbiyyat nəzəriyyəsi ədəbiyyatın inkişafının ümumi qanuna uyğunluqlarını, ədəbi növləri, ədəbi janrları, yaradıcılıq metodlarını, bədii əsərlərin məzmun və forma cəhətlərini, bədii əsərlərin quruluşunu, dil və üslub xüsusiyyətlərini öyrənir. Əsərləri keçib qutarandan sonra təhlil edən zaman siz ədəbiyyat nəzəriyyəsindən öyrəndiyiniz nəzəri bilgiləri tətbiq edirsiniz. Ədəbi tənqid müasir, çağdaş, yəni yaşadığımız dövrdə olan ədəbi prosesə, bədii əsərlərə qiymət verir. Bəziləri tənqid sözünü yalnız mənfi xüsusiyyətlərini deməyə mənasında başa düşür. Xeyr, tənqid etmək həm müsbət, həm də mənfi xüsusiyyətlərini deməkdir. Ədəbi tənqid də həmin prosesin, həmin əsərlərin həm müsbət, əsas müsbət və mənfi cəhətlərini üzə çıxarır. Nəzm və nəsr. Nəzmdə, nəsrdə hər ikisi bədii əsərlərin yazılma formalarıdır. Yəqin ki, fikir vermişsiniz. Bədii əsərlər ya şeir formasında olur, ya da adi cümlələr şəklində. Aşağı sinifdə oxuduğunuz hekayələr, nağıllar formasında olur. Şeir formasındadırsa, biz buna nəzm deyəcəyik. Adi cümlələrlə, nağıllar, hekayələr, aşağı sinifdə oxuduğunuz həmin formadadırsa, biz ona nəsr deyəcəyik. Baxın, demək, biz şeirə nə dedik? Nəzm. Nəzm sözündəki samitlərə fikir verin. Nı-zı-mı. Sizə hansı sözü xatırladır? Nizam sözünü xatırladır. Bəli, nəzm müəyyən bir nizama, intizama tabi olmaq deməkdir. Nəzmdə, yəni şeirlə yazılan əsərlər müəyyən bir düzülüşə, müəyyən bir nizama, intizama tabi olurlar. Nəsrdə isə həmin o nizam, intizam gözlənilmir. Nəzmlə nəsrin əsas ortaq xüsusiyyəti bədii əsərlərin yazılma forması olmasıdır. Amma fərqləndirici xüsusiyyətləri daha çoxdur. Baxaq hansılardır. Birinci, nəzmdə ahəngdarlıq, ölçü, qafiyə, misra daxili bölgü var. Bu, nəzmin ən vacib xüsusiyyətidir. Nəzmdə rədif ola da bilər, olmaya da bilər. Bu, nəzmin ən vacib xüsusiyyəti deyil. Nəsrdə isə yazılan əsərlər adi danışıq formasında olur. Nəzmlə yazılan əsərlər, yəni şeirlər, yüksək, xüsusi intonasiya ilə deyilir. Xüsusi emosiya ilə deyilir. Yəqin ki, şeir deyəndə fikir vermişsiniz. Sizə deyirlər ki, intonasiya ilədir. Həmin o xüsusi intonasiyanı nəzərdə tuturlar. Nəsrlə yazılan əsərlər isə, onlar adi danışıq intonasiyasıdır. Gündəlik həyatımızda biz adətən nəsrdən istifadə edirik. Nəzmdə
inversiya var. İnversiya nədir? Cümlədə söz sırasının pozulmasıdır. Bilirsiniz ki, Azərbaycan dilində öncə mübtəda, daha sonra tamamlıq zərflik, sonda xəbər gəlir. Nəzmlə yazılan əsərlərdə isə bu ardıcıllıq pozula bilər. Məsələn, əslində cümlə olmalıdır ki, könül candan ayrılarmı? Xəbər sonda gəlməlidir. Nəzmdə isə belə olacaq, ayrılarmı könül candan? Bu inversiyaya aid nümunədir. Nəsrdə isə ədəbi dil normaları gözlənilir. Yəni, orada inversiya söz sırasının pozulmasına rast gələ bilmərik. Əsasən belə olur. Təbii ki, istisna hallar da var. Məsələn, 8-ci sinifdə Qurbanəli bəy hekayəsində keçəndə orada Cəlil Məmmədquluzadənin nəsrdə inversiyadan istifadə etdiyini görərik. Ancaq bu çox az hallarda olur. Nəzmin əsas vahidi misradır. Şeirdə biz fikrimizi daha çox misralarla, beytlərlə, bəndlərlə ifadə edirik. Nəsrdə isə əsas fikir cümlə və abzaslarla ifadə olunur. Bundan başqa əlavə olaraq deyim ki, nəzmlə yazılan əsərlər, yəni şeirlərin məcmusu poeziya adlanır.